İTV Xəbərə baxırsınız. Bu il başqa ölkələrdən məhz istirahat üçün Azərbaycanı seçənlərin sayı artıb. Bəs daha çox hansı ölkələrdən Azərbaycana gəlirlər və əsasən paytaxtın müxtəlif ərazilərində istirahat edərkən gördüyümüz turistlərin bölgələrə də marağı varmı? Bu suallara növbəti süjetdən cavab axtaracağıq. Rusiyadan Azərbaycana gələn turistlərin sayı 89% artıb. Ötən ilin ilk 6 ayında ölkəyə 159756 rusiyalı turist gəlmişdisə, bu il onların sayı 302726 nəfər olub. Ölkəmizə gələn turistlərin sayına görə Rusiya birinci yerdədir. Azərbaycan isti ölkə olduğu üçün bura istirahətə gəlmişik. Sizin ölkənin təbiəti, dənizi, dağları bizi cəlb edir. Xüsusilə qədim və yeni tikililər, arxitektura çox xoşumuza gəlir. Həmçinin burada elə mağazalar var ki, onlardan Rusiyada yoxdur. Mütəxəssislər rusiyalı turistlərin sayındakı artımı geosiyasi amillərlə əlaqələndirirlər. Azərbaycana turizm səfərləri pandemiyadan əvvəlki artım tempini bərpa etməkdədir. Ümumilikdə bu ilin 6 ayında ölkəmizə 919230 nəfər turist gəlib ki, burada da 44%-lik artım var. Ən çox xarici ziyarətçi Rusiya, Türkiyə, İran, Gürcüstan kimi qonşu ölkələrdən, o cümlədən Birləşmiş Ərəb Əmirliyi, Səudiyyə Ərəbistan kimi yaxın şərq ölkələrindən, Hindistan, Pakistan kimi Asiya ölkələrindən, Qazaxıstan, Özbəkistan kimi Mərkəzi Asiya ölkələrindən gəlib. İlk dəfə də Azərbaycandayım. Buranın çox mehriban insanları var. Tarixi abidələrlə zəngindir. Azərbaycanı çox sevdim. Xarici turistlər istirahət üçün təkcə paytaxt Bakını deyil, rayonları da seçirlər. Burada isə Qəbələ, Qubaqax və Zaqatala rayonları üstünlük təşkil edir. Mən Hindistandanam və bu qrupun üzvü ilə birgə səfər etmişəm. Azərbaycan ən populyar turizm istiqamətlərindən biridir. Xüsusilə Dubayda ölkənizin gözəl təbiəti, mükəmməl arxitekturası haqqında çox eşitmişik. Xarici turistlərin üst tutduğu otel və qonaq evlərində gecələmə qiymətlərinə gəlincə, regionlarla müqayisədə paytaxtda qiymətlər daha yüksəkdir. Məsələn, turistlər üçün əl çatan olan, əlverişli olan təqribən 3 otaqlı mənzilin, şəhər mərkəzində mənzilin bir gecəli kirayə qiymətləri minimum 150-160 manatdan başlayır. Otellərdə deməli 4 və 5 ulduzlu otellərdə paytaxtda qiymətlər minimum deməli 2 nəfər üçün yəni bir otaq təbii ki. Deməli, bu otaqların qiymətləri başlayır 100 manatdan. 5 ulduzlu otellərdə bu qiymətlər bir qədər də bahadır, 150-160 manatdan başlayır. Mütəxəssislər otel və istirahət mərkəzlərindəki qiymətlərin ötən illə müqayisədə 2 dəfəyə yaxın artdığını da bildirirlər. Nərmin Malikqızı, Qadir Əliyev, İTV Xəbər.